Günlər bir-birini əvəz edir və beləliklə də biz yeni ilə yaxınlaşırıq. Yeni il yeni həyəcanlar, ümidlər, xəyallar deməkdir. Bəs biz yeni ili necə keçirdirik? Bizlər, yəni 80-ci illərin axırları və 90-cı illərdə doğulmuş insanlar üçün yeni il bir neçə simvoldan ibarətdir. Bu simvollar nələrdir? İlk öncə bundan başlayaq. Bu simvollardan ən birincisi bəlkə də Stalinin salatdır. Yəni, belə deyək, bizim üçün Stalinin salat altı yeni illə birləşib. Hətta buna dair sosial şəbəkələrdə daim müxtəlif zarafatlar davam edir. Stalinin salat olmasa, demək olar ki, biz evdə yeni ilin abhavasını hiss edə bilmirik. Azərbaycandan kənarda yaşayanlar yəqin ki, süfrələrində Stalinin salat olmadığı dövrlərdə özlərini nəsə əskik, abhava tamamlanmamış kimi hiss edirlər. Digər məsələ isə, bir zamanlar ASTV-də Zeynəb Xanlarovan oxuması idi. Amma son dövrlər artıq bu azalıb və demək olar ki, bu adət ənənə də yoxa çıxıb. Digər məsələ isə film sevərlərin gözlədikləri filmlərdir. Eyni zamanda bütün kanallar yerli filmlər və xarici filmlər göstərməyə başlayır. Yerli filmlər əsasən yol əhvalatı, qaynana, olmasın bu olsun kimi qurtlaşmış filmlərdir. Xarici filmlər isə əsasən Amerikan oyununa uduzmuş, Amerikan oyunlarına məğlub olmuş şəxslərin sevdiyi və izlədiyi Grinch, Evdə Tək kimi filmlərdir. Bugün məhz sizə mən Evdə Tək barəsində danışacağam. Evdə Təki biz niyə sevirik? Təbii ki, bunun üçün hamımızın özümüzə aid xüsusi səbəblərimiz var. Bu xüsusi səbəblər isə əsasən nostalgiya hissi ilə bağlıdır. Belə ki, Evdə Tək bizi əsasən uşaqlığımıza, dərddən, sərdən uzaq olduğumuz həmin o xoşbəxt illərə aparır. Amma digər tərəfdən bu filmin özünə xas bəzi xüsusiyyətləri var ki, həmin xüsusiyyətlər də bizə bu filmi sevdirib. Mən isə həmin xüsusiyyətlərin araşdırılmasından və tapılmasından yanayam. Həmin xüsusiyyətlər həm görüntü, həm musiqi, həm filmin atmosferi, həm də senari ilə əlaqədardır. Yəni, burada ümumilikdə filmin təşkil edən bütün komponentlər bizə filmi sevdirib. Təbii ki, biz əsasən Evdə Tək dediyimiz zaman uşaqlığımız yadımıza düşdüyü üçün, uşaq olduğumuz üçün sevdiyimizi düşünürük. Amma filmin dərinliklərinə endikcə və analiz etdikcə görürük ki, filmin tamam fərqli xüsusiyyətləri var ki, bu bizi özünə sevdirir. İlk öncə senari barəsində danışmaq istəyirəm. Senari belədir ki, əslində qalsa biz izləyəndə çox sadə bir məzmunla qarşı-qarşıyayıq. Deməli, bir ailə səyahətə gedir və uşaqlarını yaddan çıxardırlar, unudurlar və sonra uşaq evdə tək qalır. Evdə tək qaldığı üçün əvvəlcə sevinir və nəhayət ki, ailəsindən canı qurtulub. Amma sonra isə qorxmağa başlayır, çünki evi qorumaq lazımdır və oğullar var. Özü tək yaşamağın necə çətin olduğunu görür və ailəsinin dəyərli olduğunu görür. Sonra isə evi qoruyur və nəhayət ailəsi geri qayıdır. Bura qədər hər şey çox gözəl. Amma məzmun sadə olsa da xüsusi detallar var ki, xüsusi nüanslar var ki, o filmi bizə sevdirir. İlk öncə bundan başlayaq ki, Kevin və onun anası ilə arasında olan münasibət. Kevin öz anasını sevir, anası da onu sevir. Düzdür, onu unutsalar belə, anası bütün çətinliklərə baxmayaraq, oğlu üçün geri qayıdır, səyahətdən geri qayıdır və oğlunu yenidən tapmağı ümid edir. Və bunun üçün də müxtəlif çətinliklərə sinə gəlir. Beləliklə də Kevinlə anasının biz qovuşmasını həsrətlə gözləməyə başlayırıq. Sanki onların qovuşmasını biz də çoxdan görmədiyimiz bir insanmış kimi, çoxdan görmədiyimiz bir insana qovuşurmuş kimi hiss edirik onlar qovuşduğu zaman. Və beləliklə də senari burada öz uğurunu qazanır. Biz artıq Kevin və anası kimi hiss edirik. Təbii ki, biz uşaq olduğumuz üçün bunu izlədiyimiz zaman öz analarımıza olan sevgimizdən də qaynaqlana bilər. Sanki o, həmin qorxunu, itirmə qorxusunu da hiss etmiş ola bilərik. Burada bir şuraltı bir məsələ də ola bilər ki, bizə veriblər və ya verməyə çalışıblar. Digər bir məsələ isə Kevinin evdə tək qalmasıdır. Yəni, Kevin evdə tək qaldığı zaman biz də özümüzə sual veririk ki, biz bu boyda evdə, böyük bir evdə tək qalsaydıq necə olardıq? Doğrudan da biz bəzən bunun öz kiçik evlərimizdə, öz balaca evlərimizdə bunun hərdən həsrətini çəkmişik və düşünmüşük ki, görsən, biz qalsaq necə olardı? Belə bir şey mümkündürmü? Ümumiyyətlə, belə bir evə sahib ola biləcəyikmi? Nə vaxtsa? Bu suallarla birlikdə biz
Kevinin etdiyi şıltaqlıqları, oğullara qarşı qurduğu tələləri izləyirik. Və onunla birlikdə biz də xəyal dünyamızı genişlətməyə başlayırıq. Düşünürük ki, biz də evimizə hansı xəyal, hansı tələləri qursaq, necə etsək ki, oğru gəlsə uğur qazana bilməz. Və bununla da öz xəyal dünyamız genişlənir və üfüqlərimiz açılmağa başlayır. Və ssenari burada da yenə də bizə uğurlu bir nəticə əldə edir. Belə ki, biz də artıq bir neçə məqamda baş personajla eyni hissləri yaşamağa başlayırıq. Eyni hissləri yaşamağa başladığımız üçün isə bir növ ağıl öz fəaliyyətinə biraz ara verir və hisslərimiz ön plana çıxır. Bu hisslər vasitəsilə də biz filmi daha yaxşı hiss etməyə və anlamağa başlayırıq. Digər bir məsələ isə Kevinin oğrularla olan mübarizəsidir. Bu oğrularla olan mübarizə zamanı həm də bir maarifləndirici bir nüans var ki, oğrular pisdir, onlar kimi olmayın. Bir uşaq üçün təbii ki, bunlar çox böyük bir mesajlardır. Digər tərəfdən isə Kevinin qonşusu var. Həmin qonşu qoca bir kişidir, bədheybətdir. Yəqin ki, hamımızın da uşaqlığında həyətdə gördüyü və qorxduğu qoca kişilər olub. Həmin kişilərdən biridir Marley, qoca Marley və biz də Kevinlə birlikdə qorxuruq. Düzdür, biz bunu dəfələrlə izləsək belə, ilk dəfə o kişini gördüyü zaman Kevinin keçirdiyi qorxu hissini biz də davamlı olaraq hiss etməyə başlayırıq. Və bu qorxu hissi zamanla müsbət bir şeyə, sevgiyə doğru çevrilir. Bunun səbəbi isə qorxunun yaranmasının səbəbi təbii ki, Kevinin o qoca kişi haqqında eşitdiyi müxtəlif insanları öldürüb şayələrdir. Məsələn, mən də uşaqlığımda bir saqqallı qoca kişidən qorxurdum, torbalı kişi deyirdim və daim düşünürdüm ki, bu kişi uşaqları oğurlayır filan. Hətta evdə də məni bununla bu kişilə qorxudurdular. Amma ki, sonra böyüdücə gördüm ki, elə bir adam deyil ümumiyyətlə. Yəni, belə şeylər olur. Və bu da çox gözəl bir nüansdır ki, onu məhz düzgün tapa biliblər. Və sonra isə Kevinin həmin kişiyə məsləhət verməsi ki, oğlunla problemin var, sən bunu həll elə. Ən azından qorxma, reallıqla üzləş, bəlkə o da səni qəbul edəcək və bəlkə də nəvələrin artıq sənin üçün darıxır. Həmin bu söhbəti məhz nəvəsinin xor, kilisədə olan xorun zamanı Kevinlə kişi arasında keçir və burada artıq biz sevginin yarandığını hiss edirik və daxilimizdə olan bir pis qorxu hissi artıq müsbət sevgiyə doğru çevrilir və bununla da biz əslində öyrənirik ki, insanlar göründükləri kimi deyillər, bəlkə də onları tanıdıqca fərqli, daxili aləmlər tamamilə fərqlidir və onları tanımaq lazımdır, onlara bir şans vermək lazımdır. Buna görə də bu məqamda xüsusilə mənim sevdiyim bir nöqtədir. Digər məsələ isə Milad bayramının atmosferi məsələsidir ki, həmin filmdə məncə Milad bayramının atmosferi və yeni il çox möhtəşəm bir şəkildə verilib. Bunlar həm görüntülərlə, həm musiqilərlə elə bəzədilib ki, bizim üçün, yəni bu filmi sevənlər üçün yeni il dediyimiz zaman ağlımıza ilk olaraq məhz bu Milad bayramı gəlir. Məhz bu evdə təkdə olan Milad bayramı gəlir və biz daim yeni ili bu cür bir şey kimi xatırlayırıq və daim buna doğru can atırıq. Təbii ki, bu heç vaxt gerçəkləşməyəcək. Çünki bu ideal bir yeni ildir və biz bu yeni ilə heç vaxt çata bilməyəcəyik. Amma buna baxmayaraq daim buna səbəbimiz, arzumuz, istəyimiz yeni ilin məhz bu cür olmasıdır. Və bu yaradılan arzu ilə birlikdə bir filmə doğru bir can atmaq istəyi var ki bizdə. Bu yarım arzunu tamamlamaq üçün ən azından ətrafımızda olan yeni il havası yaxşı olmasa belə yarım arzu var bizdə. Bir yeni il atmosferi yaxşı deyil. Bunu tamamlamaq üçün mütləq şəkildə evdə təkə ehtiyacımız var və evdə təki izlədiyimiz zaman və artıq o yenidən o yeni il atmosferini hiss etdiyimiz zaman hər şey tamamlanır və yarım arzu da tamamlanır. Bu baxımdan da bu mövqədən də baxdığımız zaman filmi uğurlu saymaq olar. Ümumilikdə götürdüyümüz zaman, ümumilikdə bütün bu detalları nəzərə aldığımız zaman yaxşı bir film olduğunu düşünürük. Təbii ki, artıq illər keçib və demək olar ki, bəzilərimiz heç izləmir, bəzilərimiz əvvəlki kimi oturub maraqla gözləmir. Çünki bunun üçün artıq demək olar ki, bir neçə toxunuşla biz istədiyimiz vaxt, istədiyimiz filmi tapa bilərik, baxa bilərik. Bununla da artıq maraqsızlaşır. Necə deyərlər, əlimizin çatdığı və toxuna bildiyimiz şey
Yəni istədiyimiz vaxt bir şey əldə edə biliriksə, o artıq bizim üçün maraqsızlaşır. Onun maraqlı olmağının bəlkə də əsas səbəbi bizim üçün yeni ili gözləməyimiz üçün bir səbəbin olmasıdır. Həmin bu yeni ili gözləmək üçün səbəbimiz evdə tək idisə, artıq bu səbəbimiz demək olar ki, yox olub. Çünki istədiyimiz vaxt ona çata bilərik. Nə isə gözləmək üçün hansısa tutarlı bir səbəbin olmasından daha gözəl nə ola bilər ki? Hamınıza evdə tək izləyərək keçirəcəyiniz gözəl bir yeni il bayramı arzu edirəm və yeni ildə sizə uğurlar arzu edirəm. Həmçində bu kanalda uğurlar arzu edirəm. Özünüzə yaxşı baxın. Hələlik.